Salam əziz izləyicilərim, bugün sizlərlə qara zirə yağının faydalarından danışacağım. Qara zirə yağı əsrlər ərzində müsəlmanlar arasında çox təsirli müalicə vasitəsi kimi istifadə olunurdu. Məhəmməd Peyğəmbər qara zirə haqqında deyirdi ki, o ölümdən başqa bütün xəstəliklərin dərmanıdır. Qara zirə yağı insanın immun sistemini stimullaşdırır və bunun nəticəsində müxtəlif xəstəliklərlə mübarizədə çox yaxşı kömək edir. Qara zirənin daimi qəbulu qanda və immun sisteminin qoruyucu hüceyrələrinin səviyyəsini artırır. Bu hüceyrələr insan orqanizminə xarici mühitdən düşən müxtəlif zərərli mikroorqanizmlərlə infeksiyalar, viruslar, parazitlər, göbələşlər mübarizə aparır və bunun nəticəsində insan daha az xəstələnir. Qara zirə yağının faydaları: immuniteti gücləndirir, orqanizmi zərərli mikroorqanizmlərdən qoruyur, xərçəng hüceyrələrini məhv edir, arterial təzyiqin tənzimləməsinə kömək edir, qanda şəkərin səviyyəsini aşağı salır, yüksək xolesterin səviyyəsini aşağı salır. Bu yağla saç diblərini masaj etdikdə saçlar curlaşır, qaralır, kəpək təmizlənir. Qara ciyərə xeyirlidir. Yüksək hərarəti aşağı salır. Cinsi aktivliyi yaradır. Ürəyin fəaliyyətinə müsbət təsir göstərir. Zövkəm zamanı faydalıdır. İştahı açır. Halsızlığı aradan qaldırır. Qan damar sisteminə müsbət təsir göstərir. Öd yolları xəstəlikləri zamanı qara zirə çox xeyirlidir. Mədə bağırsağa yaxşı təsir edir. Sinir sisteminə müsbət təsir edir. İltihab zamanı xeyirlidir. Dəriyə faydalıdır. Həzmə kömək edir. Çöp problemlərini aradan qaldırır. Nəfəs yollarını açır. Vitaminlərlə zəngindir. Saç tökülməsinin qarşısını alır. İmmun sisteminin möhkəmləndirilməsi məqsədi ilə sağlam insan hər gün səhər və axşam yeməkdən sonra bir çay qaşığı qara zirə yağını qəbul edə bilər. Müalicə müddəti 4-6 aydır. Qara zirə yağı acıdır. Bir çay qaşığı bal ilə qarışdırıb qəbul edə bilərsiniz. Ciddi problemləriniz varsa, həkimlə məsləhətləşib sonra qara zirə yağından istifadə edə bilərsiniz. Belə əziz izləyicilərim, bugün sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Hər birinizə təşəkkür edirəm. Zəhmət olmasa kanalıma abunə olun.